Dünya Azərbaycan İstiqlal Partisinin sözcüsü Sayın Salih Bey'le söhbət edirik. Mən istərdim ki, Sayın Salih Bey'e söz verim. Sayın Salih Bey, çox xoş gördük. Mən təşəkkür edirəm bizim dəvəti qəbul elədiniz və mən bugün istərdim ki, ümumilikdə, yəni İrandakı olaylarla bağlı, yəni istiqlalçılar bu məsələyə necə baxır? Biz bir çox yəni, düşüncə sahiblərini, federalçıları, ayrı-ayrı bir tərəf düşüncə sahibləri gəlirlər, söhbət edirlər, öz fikirlərini ortaya qoyurlar. Və təbii ki, bu normaldır. Yəni, hər bir parti, hər bir şəxs öz prizmasından məsələyə münasibət bildirir. Mən şəxsən hesab elədim ki, bu arada yəni, istiqlalçılar, o adamlar ki, istiqlal tərəfdarlarıdır, istiqlal partisi olaraq siz və biz bu televizyonun açığını mən demək istəyirəm ki, telefonlar ki açıq olur, bizə telefonlar ki edirlər, hər bir verilişə telefon açırlar və bütün bunların hamısının əksəriyyəti, yəni 99%-u Güney Azərbaycan istiqlaliyyətindən danışır. Yəni Güney Azərbaycanda Azərbaycan üçün istiqlal tələb edirlər. Yəni bu elə bir şey deyil ki, bunu biz fərziyə hesab edək, deyək ki, bu yəni bir fərziyədir, ehtimaldır, yox, göz qabağındadır. Telefonlar arşivlərimizdə durur. Kimin etirazı olsa, yəni biz bunların hamısını gətirib təkrar biz təqdim edə bilərik ki, millət daxildən zəng edənlərin əksəriyyəti bu fikirdədir və o deyə bilməyənlər də bəzən daxildə yaşadığı üçün bəziləri yəni deyir, açıq şəkildə bəziləri ehtiyatla yaranışır. Hər halda, yəni mən hesab edirəm ki, istər federalçılar olsun, İstər yəni Azərbaycanın hər hansı bir Azərbaycanla bağlı fəaliyyət edən qruplar, partiyalar olsun, yəni bunlar da qətiyyətlə Güney Azərbaycan istiqlalının qarşısında dayanmazlar, durmazlar. Sadəcə bunlar mərhələləri təyyirlər, keçirlər. Məsəl üçün, biz Sudan olaylarını gördük. Cənubu Sudan ayrıldı. Keçən dəfə Sayın Maşarlar bəyə çox geniş izah elədi bu vaxtda və biz baxdıq, gördük ki, yəni bunlar birdən-birə elə bu istiqlalı əldə etməyib. Bunlar federal qruplar, nə bilim, muxtariyyət əldə ediblər, nə qədər milyonlarla itkilər veriblər və s. Yəni, çox baha başa gəldi bu Cənubi Sudandakı bu istiqlaliyyə. Təbii ki, bu mübarizənin yəni, bir növ taleyi belədir. Bəzi ölkələrdə çox olur, bəzi itkilər, bəzi ölkələr ümumiyyətlə olmur. Yəni, heç bir itki olmadan da istəklərdə yəni, millət nail ola bilir. Və sanıram ki, Güney Azərbaycanın hərəkatı da elə bu yola doğru gedir. Yəni, əgər bu günləri millət hesab edirsə, biz hələlik sivil yolla və şuarlarla özümüzün varlığımızı, mövcudluğumuzu dünyaya duydurmalıyıq. Bunun anlamı budur ki, bu millət elə belə itki vermək istəmir və həmçinin sivil yolla, yəni dinc bir yolla öz istəklərini təbii ki, tələb edir. İstiqlal Partisi olaraq, yəni uzun zamandır fəaliyyət göstərirsiniz, müxtəlif ölkələrdə dayaqlarınız var və Azərbaycanla bağlı çoxlu işlər görürlər. Mən ilk növbədə istərdim ki, elə partinin özündən bir qədər söhbət eləyəsiniz. Yəni, Azərbaycan, Güney Azərbaycan İstiqlal Partisinin durumu nə yerdədir, hansı planları var, gələcəkdə nələr planlaşdırırlar və sonra bu olaylarla bağlı da sizin fikrinizi biz öyrənmək istərdik. Buyurun, lütfən Sayın Salih bəy, söz sizdədir. Çox sağ olun Sayın Cavad bəy. Mən sizi Günəş TV əməkdaşlarını eləcə də Günəş TV-ni izləyən bütün dəyərli soydaşlarımızı dünyanın hər tərəfindədirlərsə salamlayıb və saygılarımla demək istərdim ki, Güney Azərbaycan İstiqlal Partiyası 2004-cü ildə qurulub və 2004-cü ildən bu tərəfə o millətimizdə istiqlal düşüncəsi qalib olduğu üçün çox şiddətlə böyüməyi bacarmışdı. Və bugün dünyanın hər tərəfində, özəlliklə də Güney Azərbaycanın bütün şəhərlərində İstiqlal Partiyasının özəkləri, demək, tərəfdarları, üzvləri və sempatları özəlliklə də fəaliyyət göstərməlidir. Güney Azərbaycanın müxtəlif şəhərlərində, demək, bəyanatlarımız, CD-lərimiz, Güney Azərbaycan İstiqlal Partiyasının amblemi və bayrağı və şairə yayılmaqdadır. Eləcə də yurt dışında bir seri
fəaliyyətlərimiz, o cümlədən BMT ilə görüşlər, Amnesty International ilə görüşlər və dünyanın çox ölkəsində Azərbaycan məsələləri, Güney Azərbaycan məsələləri və tarixi günləri haqqında əyləmlərimiz, etiraz əyləmlərimiz olmuşdur və olmaqdadır. Elə ana dili ərəfəsində yenə də bu əyləmlər devam edir. Edəcəkdir. Təbii ki, bizim Güney Azərbaycan İstiqlal Partiyası olaraq planımız millətimizi təşkilatlandırmaq və Güney Azərbaycanın ən yaxın müddətdə bağımsızlığını əldə eləməkdir. Təbiidir ki, biz də bütün dünya demək mübarizləri kimi bunun tərəfdarıyıq ki, bu məsələ qanunsuz, qədasız həll olunsun, savaşsız həll olunsun. Ancaq bu bizdən asılı deyil. Hər hansı bir hərəkətdə, inqilabda, məsələn siz indi bəhsinə girəcək, Misri müqayisə eləsək İranla, Misrin yanaşması eyni İranın yanaşması kimi deyildir. Yəni o hakimiyyətin yanaşmasıdır hərəkətin və inqilabçıların mübarizə metodunu, ki, hansı şivələrə, nələrə dayanıb, nə formada devam edəcəklərini əsasən o hakimiyyətin göstərdiyi təşəbbüs və ya o qarşı durmada nə qədər qəddar ya qanunu yanaşmasından asılıdır. Ki, təbiidir, bu İran kimi ölkədə gözlənilmir. O yüzden de biz ilk olarak buna inanırıq ki, gerek milletimizi təşkilatlandıraq. Çünkü bir xurda 1385 bize gösterdi ki, milletimizde Fars işgalçısına karşı muhalifet ve mübarizə o derece güclüdür ki, milyonlar insanı həm də Güney Azərbaycanın bütün şəhərlərində, 30-dan artıq şəhərlərində xiyabanlara çəkə bilir. Ancaq bir çatışmayan məsələ varsa, o da bu hərəkətin təşkilatlanmasıdır. Yəni, lazımi təşkilatlanma olmadığı üçün bizim bugün bir çox enerjimiz elə o təşkilatlanma yolundadır. Yəni millətimizi, milli faalları, gəncləri özəlliklə də orqanizə eləmək, hazırlamaq və mübarizə tanınmış mübarizə metodlarına dayanaraq. Güney Azərbaycan İstiqlal Partiyasının hətta nizamnaməsində mübarizə metodunu diplomatik, demokratik metodlardan tərcih edir. Ancaq eyni zamanda da bütün inqilabi metodları da öz haqqı bilir. İlk demokratik və diplomatik yollarla biz haqlarımızı, yəni təbii haqlarımızı istəyirik. Ancaq verilmədiyi surətdə bütün yollara əl vurmaq da bizim təbii haqqımızdır. Ona görə İstiqlal Partiyası bunu da öz haqqı kimi bilir və bugünə qədər də Güney Azərbaycan Milli Hərəkatı ümumiyyətdə mədəni formada getmişdir. Yəni, biz xuşunətçi deyilik, xuşunəti yaradan hakimiyyətdir. O ki, tutur zindana salır, o ki, tutur işkəncə eləyir, o ki, tutur asır, edəm eləyir. Düzdür, Azərbaycanda milli faal adına kimsəni edəm eləməyibdir. Ancaq başqa millətlərin içində, məsələn, Bəluçlarda, Ərəblərdə, Kürdlərdə biz görürük ki, bu öldürmələr də olur. Yəni, o yanaşım xuşunət əsasən dövlətin tərəfindən hərəkətə təhmil olunan bir şeydir. Arzu edirik ki, bu xətanı Azərbaycan haqqında eləməsin, çünki eləsə həqiqətən bir gərgin bir vəziyyət yaranacaqdır ki, bu rejim əsasən qan içində boğulacaqdır. Bəli, əlbəttə mən sizə, yəni sözünüzə qüvvət olaraq, Şah zamanında da Təbrizdə belə bir addım attılar, bir nəfəri güllələdilər və onun nəticəsində də elə həmin o millət o bir nəfərin meydini götdü əllərinin üstünə və töküldü küçələrə, xiyabanlara, beləliklə də yəni o inqilab baş verdi, inqilab başladı. Bu bu təcrübəni yəqin ki bilirlər. Yəni o mənada çox inandırıcı deyil. Yəni bunlar millətə qarşı başqa millətlərə ki mən demirəm, yəni mitinqlər olub, təzahüratlar olub, qarşı durmalar olub, yaralananlar, ölənlər, şəhid olanlar. Bunlar başqa bir, yəni bu savaş, vuruş səhnəsi ayrı bir şeydir. Amma
Elə belə birdən-birə milləti dinc yoluna durduğu yerdə güllələmək və filan bir qədər bu yəni ən azı İslam Cumhuriyyəti bu qədər də ağılsız deyil. Mən onu demək istərdim ki, yəni millətin taleyi ilə oynamaq və onlar özləri bilirlər ki, bu bunun nəticəsi rejimin bitməsi ilə yəni ola bilər. İndi hər hansı bir yolla bu rejim bitəcək, gedəcək. Amma ən azı belə bir vasitəyə, üsluba əl atmazlar. Yəni bu bəlkə də edərlər, amma hər halda inandırıcı görünmür. Buyurun, sadəcə mən istədim sizin sözünü davam olaraq bunu deyim. Buyurun. Bəli, İran işğalçı hakimiyyəti Azərbaycanın gücünü bilir, Azərbaycanın tarixinə vaqifdir. Azərbaycan ümumiyyətdə İran adlanan ölkədə keçən 100 ilə baxsaq, hər hansı bir hərəkətə ki başlayıbdır, onu sonuca çatdırıbdır. İstər məşrutiyyət inqilabını deyə, istər Azərbaycan milli hökumətini deyə, istər 57-ci inqilabı deyə. Bəli, 29 Bəhmən Təbrizdən başladı. Yəni, bu Təbriz idi ki, şahın demək, hakimiyyətinin sonunu gəldiyini vurguladı və imzasını atdı. Bir il çəkmədi. Şah qaçmağa məcbur oldu. Baxmayaraq ki, o qədər tankların, topların, helikopterlərlə milləti vurmağa, sərkub eləməyə məşğul idi. Ancaq davam gətirə bilmədi. Cümhuri İslamı təbii idi ki, bunlardan bu təcrübələrə dayanaraq Azərbaycanlılardan öldürmür deyil, öldürür. Amma gizlin elə bir formada öldürür ki, bunları millət görmür. Ki, məsələn, bu siyasi ya milli fəaliyyət adında tutuldu. İndi ya narkotik adı qoyur, ya təsadüfdə öldürür, ya cizdin götürür aparırsan, adam itkin gedir, məsələn, illərdən sonra görsülür, cənazəsi tapılır. Amma, məsələn, Bəlucistanda, Əhvazda aşağıcasını gətirir, bunları asır, gülləliyir, edam hökmü verir filan və s. Əlbəttə ki, bu müamiləni Azərbaycanla rejimin son silahı olacaqdır bu. Eləməyəcək də deyil. Rejim o gün Təbii ki, yəni özünü qorumaq üçün, özünü saxlamaq üçün rejim hər bir yolu alatmalıdır. Normaldır, bəli. Bəli. O son variantı ki, yəni bütün yollardan yenildikdə onu da deneyecek. Ancak heç bir vəziyyətdə İran hakimiyyəti işğalçı rejim özünü qurtara bilməyəcəkdir. Rejimin bugünkü vəziyyəti çox ağır bir durumdadır. İqtisadi baxımından yoxsulluq, bekarçılıq şiddətlə çoxalmaqdadır. Bahalıq həddindən artıq milləti narahat edibdir. İndi rejim bəzi o fitnə işlədərək yaranə demək, bəzi xanadələrə, ailələrə yardım eləməklə müvəqqəti də olmuş olsa bunu qarşısını almağa çalışsa da ancaq bacara bilməyəcək üsyanlar kəsinliklə İran adlanan ölkənin hər tərəfində başlayacaq və bu hakimiyyətin ən son zamanlarında yəni mən daha əvvəllərdə də bir məsələni işarə eləmişdim ki İran bir saatli bomba kimi saatli bombadır. Bu mekanizmi belədir ki, düzəlinib bu saatli bombanın düyməsinə də basılıb, amma durdurulma mekanizmi yoxdur. Bu mütləq patlayacaq və zaman keçdikcə də patlamasına yaxınlaşmadadır. Bəli. Sayın Salih bəy, biz təbii ki bu məsələyə dönəcəyik. Mən istərdim ki sizin partiyadan davam eləyək söhbətimizi. Çünki bayaq keçid elədi, yarımçıq qaldı. Bundan sonraki, yəni İstiqlal Partisinin təxminən, mən demirəm, bura qədər fəaliyyətini dediniz. Qısa, yəni bir arayış verdiniz. Bundan sonraki belə bir durumda, yəni İranın nəzərə alaq ki, məntəqədəki olayların gedişatı, İran adlanan ölkədə siyasi qarşıdurmaların get-gedə güclənməsi, bundan sonraki, yəni sizin o perspektivdə olan fəaliyyətlər nədən ibarətdir? Nələri nəzərdə tutmuşsunuz? Yəni bir partiya olaraq və söhbət partiyadan gedir təbii ki. Bəli. Təbii ki, bu Orta Doğuda gedən olaylar bizim haq yolda, düz yolda olduğumuzu və bəzi təbliğatların tərsini olaraq beynəlxalq demək
statüsü de bizim xeyrimize, lehimize olduğunu bir daha da sübut elədi. O yüzden de bir seri beynəlxalq ilişkilerle yanaşı veya vurguladığım kimi bizim bugün çok kısa zamanımız vardı, zamanımız çok azdı. Bugün en esas işimiz milletimizi, yani teşkilatı güçlendirmek, milleti teşkilatlandırmak, milletçi istiqlalçı kuvvetlerle birlik yaratmak, onlarla müzakereler başlanmıştır, görüşler başlanmıştır. Yani bütün milletçi kuvvetleri, hakiki milletçi kuvvetleri bir ortaya getirip ve bir koalisyon formasında veya cephe formasında ne formada olursa olsun bir platform esasında bütün güçlerimizi bir ortaya toplayıp ve bu gidişte hazır olarak ki herhangi bir demeyi terpeniş başlandı bu defa daha fırsatı elden vermeye daha mesela deyək ki İran adına, demokrasi adına, sekularizm adına, bilmirəm, pluralizm adına gəlib hərəkatımızı təhrif eləsinlər, başqa yollara çəksinlər deyə bunların qarşısını ala bilək və bir dəfə bağımsızlıq davamızı apara bilək. Bunu da təbii ki, bir təşkilatın öhdəsindən xaricdir. Buna bütün millət olaraq və bütün millətə mənsub olan təşkilatlar, millətçi təşkilatların bir arada olması zəruridir. O yüzden de Güney Azərbaycan İstiqlal Partiyası olarak Azərbaycan Güney Azərbaycan İstiqlalçı təşkilatları ilə və şəxsiyyətləri ilə ilişkilər devam etməkdədir. Programımız inşallah bu təşkilatları bir araya gətirib və bir güclü istiqlal cəbhəsi və ya istiqlal... Yəni istiqlalçı təşkilatlarından bir fark yaratmaq. Bəli. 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 Yəni, siz hesab edirsiniz ki, Güney Azərbaycanda sizdən başqa, yəni Güney Azərbaycan İstiqlal Partisindən başqa ayrı bir istiqlalçı bir toplum, qrup falan var mı yəni? Əksəriyyət Azərbaycan təşkilatları istiqlalçıdırlar. İndi istiqlal məfkurəsini açıqcasına özlərinin istiqlalçı adı qoymasalar da, məsələn AMAT, Azərbaycan Milli Azadlıq Təşkilatı kəsinliklə istiqlalçı və bir tövçüdür. Bizim ən yaxın silahdaşımız. Eləcə də Güney Azərbaycanda içəridə və hətta yurt dışında başqa təşkilatlar fəaliyyət göstərməkdədirlər ki, təlbəttə zəif olmuş olsalar, ancaq istiqlalçıdırlar. Bəli, bunların bir ortaya gəlməkləri, bir platform əsasında hərəkət etməkləri çox zəruridir bu durumda. Əgər zaman, yəni geniş bir zamanımız olsaydı, bəlkə bu təşkilatda başlı-başlısına da fəaliyyətlərini devam edə bilərdilər. Amma zaman bizim istədiyimiz kimi deyil, bizim iradəmizdən fərqli hərəkət eləməkdədir. Bunu belə perspektiv, belə görünür ki, çox yaxın zamanda İran adlanan ölkədə qardaşa olacaq, üsyanlar başlayacaq və buna təbiidir ki, biz bir türlü bir harmoni yaratmalıyıq. Yəni, bir ağızlılıq Azərbaycan istiqlası, Azərbaycan bayaqları özünüz dişar ediniz. Güney Azərbaycan Milli Azadlıq Hərəkatının 99% istiqlalçıdır. Biz bu istiqlalçıları bir ortaya getirmek, bir yumruq, bir ağız, bir söz, bir əmələ çevirmek için təbiidir ki, başta istiqlalçı təşkilatlarla, istiqlalçı şəxsiyyətlərlə müzakirələr və bir ortaya toplanım, eyni zamanda bir platformun hazırlanması və millətə müraciətlə demək millətimizi hər təşkilat öz ətrafında olan sempatları, üzvləri, təmsilçiləri vasitəsilə təşkilatlandırmaq və nəhayətdə bu gələcək yəni savaşımıza, yəni onsuz da istər İranda
hakimiyyət sabit dursun, hakimiyyət möhkəm dursun və ya hakimiyyət mütəzəlzim olsun, biz bu yolu getməliyik, yəni bağımsızlık davamızı heç bir vəziyyətdə vazgeçməyəcək. Nə İranda demokrasi adına, nə İranda sekularizm adına bizim dərdimiz nə sekularizmidir, nə İran hakimiyyətidir, bəlkə nə istəyirik biz Azərbaycanda, Cüney Azərbaycana istəyirik. İstər demokrasi olsun, insan haqları olsun, pluralizm olsun, demək sekular olsun və ya din hükuməti olsun, nə olursa olsun biz Azərbaycan üçün istəyirik. Və onun üçün də biz onsuz da, yəni istər bugün İranın vəziyyəti gərgin olsun və ya olmasın, hesab edin ki, məsələn, 20 il bundan qabaq Azərbaycan Milli Hərəkatı 400 öhdabilərin və başqa şəxsiyyətlərimizlə başlandığında və ya 60-65 il bundan qabaq Milli Hükumət Seyid Cəfər Pirsəvərinin rəhbərliyi ilə qurulduğunda İran hakimiyyəti heç mütəzəlzil də deyildi. Ancaq bunlar bizim demək, bir millətin qurtuluş davası, haqlı davası olaraq, bağımsızlıq davası olaraq hər zaman mövcud idi və indi İranın vəziyyətindən asılı olmayaraq da bunu davam etməliyik. Təbiidir ki, bu fürsətdə ki, İran mərkəzi işqalçı hakimiyyəti zəifləməyə doğru gedir, parçalanmağa doğru gedir və mövqeyyətini itiribdir dünyada, məntəqədə və içəridə öz millətinin, yəni özünün iddia elədiyi millətin içində etibarını itirdiyi bir zamanda təbiidir ki, qələbə daha da rahatdır və fürsət inqilabçılara daha da münasibdir. O yüzden də biz hesab edirik ki, yəni Cüneyt Azərbaycan İstiqlal Partiyası hesab edirik ki, biz istiqlalçıların, məhz istiqlalçıların, çünki başqa formada bu cəbhə və ya hər hansı bir birlik olumlu olmur. Ona görə biz Cüneyt Azərbaycan İstiqlal Partiyası olaraq İstiqlalçılar Birliyindən yanayıq və bu istiqlal... Yəni, mən belə başa düşdüm ki, siz sadəcə sırf o təşkilatlar ki, müstəqil düşünürlər, istiqlalçıdırlar, Cüneyt Azərbaycan İstiqlalının tərəfindədirlər. Haman təşkilatlardan bir ittifaq yaratmaq, yəni bir cəbhə yaratmaq fikriniz var. Yəni belə səhv etmirəmsə. Bəs o zaman siz hesab etmirsiniz bu ümumilikdə Azərbaycanla bağlı fəaliyyət göstərən digər qurumlar, yəni bəlkə hesab edərlər ki, bu bir növi ayrı seçkilikdir. Yəni bu necə həll ola bilər? Bu siz hesab edirsiniz ki, bir arada bir soyuqluq falan yaratmaz və yaxud ən azından yəni düşmən bundan sui-istifadə etməzmi? Nümunəsi ilə biz görürük, yəni harada bir hərəkət olur, harada bir istəyir ki, bir nə bilim təşkilat yarada falan, o saat İranın qulluğunda olan Baybək saytı işə düşür qələmi ilə, fərq eləməz, hər sahədə olur olsun. Yetər ki, yəni İranın əleyhinə olsun, bugünkü Əhmədinəcad hakimiyyəti əleyhinə olsun, bir sətirdə bir yazı yazsa, o saat hücum eləyirlər ona. Və yaxud mən nümunəsini də dedim, DAX istədi, bir fikir var, istəyir, bir ortaya bu yenidən birləşmə məsələsini saldılar, gecə gündüz DAX-dan yazır. Sonra başqa olay keçir, keçir ona, ondan yazır. Bir dənə də birləşdirici yox, dağıdıcıdır. Yəni, təbii ki, yəni biz bundan artığını da gözləmirik. Yəni, demək istəyirəm ki, bu tipli qurumlara, yəni İran dövlətinə əslində, bu İran dövlətinin bir quyruğudur. Yəni, bunlara bir bəhanə vermirmi? Başlasınlar ki, bəli, hərəkatın içində, yəni açığın danışırıq da, biz gizli də heç bir şeyimiz yoxdur. Yəni, hərəkatı ora-bura çəkirlər, nə bilim, ixtilaflar sarılırlar, araya falan. Bunu necə, yəni hansı mekanizmdən istifadə olunacaq ki, bu belə anlamdır, belə görünməsin yəni. Sadəcə, Cavad bəy, bilirsiniz, onlar ki, işləri təxribatdır, şantajdır, ara qarışdırmaqdır. Onlar hər bir addım götürsəz, bir sözlə deyəcəklər, düzəldəcəklərdir. Və atalar deyə biləcək, hər çox üzr istəyirəm, bunun misalı biraz qəbihdir, amma atalar sözüdür. Hər hürriyyənə də bir daş atsan, sən yol gedə bilməsən ki, yolun gək davam edəcəksən. Yəni bizim indi əgər əleyhimizə,
əgər hərəkətdə hər hansı bir hərəkət olur, ona şantajlar gedir. Demək şantaj olmasın deyə biz hər hansı bir təxfif verək və yumuşaq təbirinə və ya məsələn prinsipləri ayaq altına qoyaq. Beləncə bir şeyə biz getdiyimizdə xəta eləmiş oluruq. O yüzden de prinsipləri əsas tutaraq. Biz indi kim nə deyirsə desin, bəllidir o saytın Baybaş saytının İran rejiminə bağlı olduğunu, İttila çetesi olduğunu apardığı umumiyyətdə Elçi Bey'in əleyhinə, Məhəmməd Əmir Rəsulzadənin əleyhinə, Atatürk'ün əleyhinə və İran İslam Cumhurisinin xarici siyasətinin bir mənalı olaraq bu sayı təmsilçisidir və təmsil eləməkdədir. Eyni zamanda da özünə milli ad qoyaraq, yəni bizim qəhrəmanımızın adını götürərək, milli, yəni adətən nüfuzu qüvvələr, təbii ki, Pəhləvi anına yapışdırıb ya Rüstəm ya məsələn Kuruş anına qoyub da gəlib bizimlə savaşa bilməsi, gəlib Babəki ələm eləyəcələ bizini savaşa. Ona görə də bu demək tipli fəaliyyətdə, təxribatda, şantajlar hər zaman olacaq, istər biz istiqlala doğru gedək, hətta bugün əslən istiqlalı buraxıb federalizm söhbəti də olsa, yenə də o təxribatlar gedəcək, İranda sadəcə dil söhbəti də olmuş olsa, yenə də o təxribatlar gedəcək, hakimiyyət dəyişməsi ki, söz konusu olur, hakimiyyətə bağlı olan qüvvələr hər türlü olursa təpki göstərəcək. Yəni, bugün hətta deyək ki, məsələn, çox üzüstəmətlə deyək ki, İranda demək bir dənə sərtasəri hərəkət, məsələn, demokrasi üçün olsa da, yenə də bunlar, ona da bir təxribatlar başlayacaqlar. O yüzden de bizim kimin nə təbliğ eləyəcək, kimin necə yanaşacağını deyil, biz doğrunu eləməliyik. Doğru yol nədir? Doğru yol budur ki, ciddi, aydın düşünceli, aydın strateji ve taktik sahibi olanlar, aydın söz danışanların bir ortaya gelmeleridir. Perde arkasında, perde daldasında, ipham içinde danışıqlarla biz bir şey elde edebilmeli. Yani daha çok mesela geniş tutup da herkesi bu birliğin içine daxil eləyəndə o zaman görür ki, bu birlik ortalıqda yəni bir ay, iki ay, üç ay keçməmişdən ortalıqda başlayıb patlamağa, dağılmağa. O yüzden de kim nə dersə desin, biz istiqlalçıyıq. Bizim davamız Güney Azərbaycan bağımsızlığı üçündür. Ve bu yolda fəaliyyət göstərən, bu yolda demək savaşan bütün istiqlalçıları da bir ortaya gətirəcək. İndi bizə dağıdıcı deyirlər desinlər, bölücü deyirlər desinlər, deyirlər desinlər. Biz millət Milliyetimizin kurtuluşu için, Fars işgalinden kurtuluşu için bu birliği yaratmak mecburiyetindeyiz. Ve sırf da aydın, təkid edelim ki, aydın strateji ve hedefler esasında. Yani o yüzden de bizim İstiklal Partiyası olarak isteğimiz, yani amacımız bunun gerçekleşmesidir. İndi ne miqdarda bu gerçekleşecekdir, gerçekleşmeyecekdir, bu başka bir söhbətdir. Bu üçün biz bunu olmasından yanayıq, bu birliğin yaranmasından yanayıq, istiqlalçılar qüvvəsinə dayanaraq şəffaf davamızı aparmalıyıq. Başka sağa sola sapmadan demək rəhli şuarlarla demokrasi gözəl şuardır. Demokrasi ilə millətimizi və ya bizi yoldan caydırmalarına kimsənin icazə verməyəcək. Çünki demokrasi da əsasən bizdən başlayır. Yəni, bir hər hansı bir şəxs demokrasidan danışırsa, bir millətin istiqlalını qəbul eləmirsə və ya onu pərdə arxasına itələyirsə və ya işqalda qalmasına tələb eləyirsə, o demokrat ola bilməz. Məsələ, demokrasi da bizdən başlayır, insan haqları da bizdən başlayır. Bir dənə 35 milyon insanın işqaldan, əsarətdən qurtuluşunu istəyirik. Necə olar ki, siz 35 milyonu əsarətdə saxlayasınız, insan haqqından danışasınız, əsarətdə saxlayasınız, demokrasidən danışasınız, əsarətdə saxlayasınız, pluralizmdən danışasınız. Bizim, yəni bu söhbətdə başqalarının şuarıdır, amma bizim gerçək zatımızdadır. Yəni istiqlalçı davanın, bağımsız davanın gerçək zatındadır. Bir millətin öz olması. Öz olması üçün də öz qruplarını bu gerçəkləşdirməlidir. Öz qruplarını
birleştirmeli, öz birliğini, yani o özlerin bir ortaya gelmeleri zorunludur. O yüzden de biz istiklalçı kuvvetlerin, istiklalçı kesimin, istiklalçı teşkilatların bir ortaya gelmelerini ve birgə faaliyetlerini, yani Azerbaycan Milli Hərəkatında galip düşünce 99% düşünce istiklaldırsa, o 1%'den ötürü biz gelip o 99%'i kurban edip de yumuşadıp da bazı geri oturmalar, dal oturmalar için mesela o 1% da gelsin otursun burada, o 1% da Sudan'ın güney için, 1% geçsin el İran'la, bizim ona hiçbir işimiz yoktu. İran'da yeni demek dalga, yani demek pan İranizm ve pan Farsizm, İran işgalçı hakimiyeti o dağıltısını, yıkıltısını seslerini işte görür ve emelde şikayet, yani pan İranizm şikayet etti, pan Farsizm şikayet etti ve şimdi İran merkezli düşünce sahipleri başka bir formada, yani neopaniranist düşüncesiyle meydana gelirler. Bu neopaniranistler neredeler? Neopaniranistler gelirler, derler ki paniranistlerin tersine, derler ki biz hamımız İranlıyız ama hamımız Fars değil. Paniranistler derler hamı İranlı da hamı da Fars'tı, yani İran beraber Fars. Ama neopaniranistler gelirler ki böyle kavimler de var, mahalle diller de vardı, insan hakları da vardı, kabileler, tayfalar ve bazen hatta milletler söhbətini de işlerdi. Yani o kuvveler için ne forma esasındadır İran erazi bütövlüğünü savunmak istiyorlar, korumak istiyorlar. Ne o paniranistler çerçevesindeler, bu yani paniranizmin yenilgisinden bu neticeye yetişirler. Hatta mesela Pehlavi de bu çerçevededir, federalist taraftarıdır. Federalizm, federatif sisteminin ileri sürü, bakmayarak bir şey baskılar geldi üstüne, biraz geri çekildi vesaire. Bu neopaniranizm güzel şuarlarla gelir meydana. Demokrasi, sekularizm, özü de sekularizmi daha çok kabardılar. Çünkü bu Gərbin ve Urupanın daha çok hoşuna gelir. Ki İran'da dinci hakimiyyətin əleyhine demek ki harici kuvvetler de seferber edilebilsinler. Sekularizm tabiidir ki bizim de, yani Güney Azerbaycan İstiklal Partiyası'nın nizamnamesinde yazılır ki biz layık, demokratik Azerbaycan Cumhuriyeti için mübariz edilir. Ama tabiidir ki bir dini toplumda da yani gelip herhangi bir dini yasaklığı da ihmal ettikte, icbar ettikte, tabii ki bir sürü karşı durmalara da sonuçlanacaktır. Ve neopaniranistler indi gelip bu rehli şuarlarla milletleri ve bu milli mübarizeni istiqamətindən çıxarmağa çalışırlar ki, gəlin bax İranda demokrasi olsa elə sənin dilində azad olar, İranda demokrasi olsa sənin radyon da olar, sekularizm olsa da din məcbur olmazsan sən paltar geyiminə və ya dini fərqlər olmaz və s. və ya insan haqları təmin olunacaqdır. Bu gözəl şuarlarla bizim millətimizi yenə də İrançılıq istiqamətində çəkməyə çalışırlar. İran ərazi bütövlüyünü müvəqqəti dolmuş olsa qorumağa çalışırlar. O yüzden de biz öz qüvvələrə, yəni istiqlalçı qüvvələrə bir dəfə armalıq. Hər kəs ki İran ərazi bütövlüyünü bir türlü qəbul edir, o neopan İranistdir. Bu İran için mübarizə edir, Azərbaycan için değil. Biz Azərbaycan için, yani Azərbaycançılar ve İrançılar. Biz Azərbaycançıların bir ortaya gelmesini ve birgə fəaliyyətindən yana İrançı təbiidir ki, bu birlikte olduqda bu birliği dağıdacaqdır, ortalıqda problemler yaranacaqdır, belli bir istiqamətdən sonra ixtilaflar çıxacaqdır ortalığa. Madam ki demek paniranizm özünü
təmizləyib, panfarsizmədən təmizləyib və neopanilanizm onun içindən yaranıbdır. Ki, indi çalışır bizim millətlərimizi, məsələn, ərəbdir, türkməndir, Azərbaycan türküdür, aldatsın ki, İran, kəsirül milli İran, bilmirəm, məşrutədən qabaqda federalizm idi, elə sünnətif federal formasında idarə olunubdur. İndi də biz İranı qoruyub saxlaya bilərik. İran, İran baş lohədə İran və İran ərazi bütövlüyünü gətirməkdədir. Biz də aşağıcasına Azərbaycan bağımsızlığını danışan qüvvələrin və millətin ki 99%-ni təşkil edir, istiqlaliyyətdən danışır. Bu qüvvəni bir ortaya gətirib və bağımsızlık, bağımsızlık, bağımsızlık için mübarizə eləməli. Nəinki İran için. Bizə əsas olan Azərbaycanın qurtuluşudur. Azərbaycan ilk əsarətdən qurtulub, ondan sonra yəni o zaman Sayın Salih bəy, əgər yəni bu qurtuluş addım-addım irəliləyirsə, tutalım bu məsəl üçün istiqlaliyyətdən öncə bir qrup, biri də məsəl partiyalar, federalçılar möhtəqiddirlər ki, məsələn, biz ilk öncə, məsələn, öz Azərbaycana federal istəyirik. Yəni, bu silsilə məratiblə, belə deyək, addım-addım irəli gedirsə, burada hansı qəbahət görülür? Yəni, bu siz hesab edirsiniz ki, bu bir növ Azərbaycan istiqlaliyyətini zərbə vurur, geri salır bu proses və yaxud... İran, bəli, bu əsasında İrana zaman qazandırmaqdır. Biz, bilirsiniz, bir seri o marksistlərin, Marksın əsasən tezinə görə, gerək demək, sosialisti inqilab, kommunisti inqilab, gerək harada sərmayədarının o qızğın və had şəraitində yaranadı. Və ona görə bəzi mərhələlər gerək hətmən feodalizmdən sərmayədariyə keçərdi, sərmayədaridən kommunizmə keçərdi. Amma biz gördük bunun tərsinə məsələn, elə məsələn İngilistan əvəzində Rusiyədə kommunist inqilab baş verdi. İndi gəlib bu sözlərlə İrana zaman qazandırmaq, İrana vaxt qazandırmaq və bir hədəf üçün elə bir ki, siz gedirsiniz bazarda bir dənə çörək alacaqsınız, o çörəyin qiyməti unutuməndir. İşte siz 3 dəfə ona unutumən pul verərsiniz. Bizim ağlımız naqis ola ki, 3 dəfə inqilab eləyə, ki, gedək iş bağımsızlığımızı alaq. Elə Sudanın özünü nəzərdə alın. Sudan bir belə vaxtda ilk savaşında bağımsızlığını elən eləsəydi yaxşıydı, yoxsa bir belə vaxtda 1 milyon insanın qırıldığından sonra elən eləməsin. Sudan? O, təbii ki, yəni itki vermədən yaxşıdır. Amma aya bu elə belə mümkün idirmi? Bu sual buradadır. Sual buradadır. Biz İran hakimiyyəti, yəni bura artıq da Misir kimin, Tunus kimin qoyub gedəcəkmi? Yoxsa qırıb gedəcəkdir. Əgər qırıb gedəcəksə, biz savaşacaqsa, silah alacaqsa əlimizə, bir dəfə son hədəfə getməliyik. Nəinki yıxaq İran dövlətini, İran hakimiyyətini yıxaq, Cümhur İslamını yıxaq, gələk yerinə bir federal dövlət quraq. Məsələ, 10 ildən sonra yenə də inqilab eləyək, yenə də bir 50 min, 30 min, 40 min, 100 min nəfər ölü verək ki, bu dəfə istiqlal savaşı aparıq. İran, demək, o hakimiyyət balansını itirdikdə, yəni yıxılmağa getdikdə, biz o anda ən münasib fürsətdir, yəni nə itki versək o zamana kimi verəcək. Nə mənə qırğın olacaqsa, hakimiyyətin yıxılana qədər olacaqdır. Hakimiyyət yıxılandan sonra dövlət yoxdur. Onda bizim hər şey bizim xeyrimizədir. Biz əgər o anda dövlətimizi oluşdursaq, güc bizdədir. Niyə o anda gətirək ki, nə də aparaq hükuməti verək, mərkəzi hükumətə ki, gəlin siz hələ ordu düzəldin, bizi vurun, tutun, salın zindana və o federal dövlətində də biz istiqlalçıları, təcrüyə tələb İsrailin amilləri, Amerikanın amilləri, Əliyevin amilləri, MIT-in amilləri deyə salsın da zindana öldürsün də, bir 50 ildən sonra da desin ki, və federal da gedir. Bizim ağlımız naqis ola ki, yəni o qırğından sonra, ki, hakimiyyət getə-gedində, hakimiyyətin yıxılmasına o savaş başlayacaq. Hakimiyyət, Cümhur İslamı öz, dedi, xoşuna qoyub getməyəcəkdir. Görürsünüz, bir şey olanda bütün hərbi qüvvələr Türkiyə xiyabana şiddət göstərir. Bəs bu qarşı durmada biz o tələfatı bu hakimiyyətin getməsinə, yıxılmasına verəcək.
Hakimiyet yoxdur tala. Sayın Salih Bey, tutalım, indi bilirsiniz, belə bir durum, belə bir vəziyyət yaranıb. Yəqin ki, siz də ardınızı təqib edirsiniz, oxuyursunuz bu pan-iranistlərin düşüncələrini. Tutalım, hakimiyyət, İran hakimiyyəti bir növ, hər hansı vasitə ilə? Ya daxili qüvvələr yıxdı, ya xarici qüvvələr bu atom məsələsini bəhanə elədi, yıxdı. Hər hansı bəhanə ilə hakimiyyətdən getdi. Onun yerinə gələn qüvvələr. Və biz əminik ki, əgər yəni belə bir olaylar baş versə, təbii ki, yəni bu həmin bu panfarsistlər, bu xaricdəki bu şovinistli qüvvələr falan yəqin ki, onların yerini tutacaq. Siz hesab edirsiniz ki, yəni bunlar özdə bilirsiniz, hamısı muxtariyyətdən danışır, dildən danışır. Biz hakimiyyətə gəlsək, elə onun pəhləvisi də. Biz hakimiyyətə gəlsək, muxtariyyətini verəcəyik. Yəni hər bütün etnik qrupların nə bilim haqlarını, hüquqlarını bunlara verəcəyik və s. Bu düşüncəyə necə yanaşırsınız? Bu inandırıcıdır. Yəni bu belə bir anda, belə bir durumda Azərbaycanın taleyi nə olacaq? Yəni çünki bilirsiniz, həmin sizin işarə etdiyiniz bağışlayın. O qüvvələr ki siz işarə edirsiniz, o adamlar ki Azərbaycanın taleyini İranın ərazisində bütövlüyündə görür, İranın daxilində Azərbaycanın bütün yəni o haqlarını, hüquqlarını tələb edir. Əmin olun ki, yəni həman qüvvələr də elə üçün İranın ərazi bütövlüyündən söhbət gedir. Bu yeni hakimiyyətin yanında olacaq. Və bir növü Azərbaycan üçün, yəni bu İstər istəməz, ən az istiqlaliyyət üçün bir xoşa gəlməz bir olaylarla nəticələnə bilər. Bunları belə bir durumda, belə bir situasiyada İstiqlal Partisinin mövqeyi nədir? Yəni, nələr düşünüb belə bir durumda? Bəli, o ki, buyurduz, pəhləvilər və paniranist. Paniranistlər deyil də, əsasında neopaniranistlər. Çünki paniranist əsasən nə federalizmə inanan, neopaniranistlər, o yeni paniranistlər ki, paniranizmi, panfarsizmi paniranizmdən təmizləyiblər və İranı bugün millətlərin İranı deyə müvəqqəti nə qədər eləyə bilsələr qorusunlar, yəni İranı saxlasınlar. Onların təbii ki, heç bir vədəsinə güvənilməz. Cümhur İslamının anayasasında millətlərin haqqında bir sürü hüquqlar yazılıbdır. 30 il yazılı qanun, anayasadır, yazılıb və təsvib olunubdur. Hansısı icra olunubdur ki, məsələ bir dənə neopaniranistin Avropada və ya Amerikada bir dənə sözünə biz bugün etimad edilək gələcəkdə düşək onun dalsıca. Amma bu ki, o hakimiyyət getdikdə başqa hakimiyyət yoxdur. Baxın, biz hamımız eyni şəraitdəyik. Yəni, Cümhur İslamını bugün yıxdıq. Başqa bir hakimiyyət yoxdur ki, onun yerində otursun. Əgər onlar hakimiyyət qura bilirlərsə, gəlib onun yerində otursunlar, onlara biz bu şansı vermiş oluruq. Bu anda bizim şansımız onlardan çoxdur dövlətimizi qurmağa. Çünki dövlət töküldükdə boşluqdur, dövlət yoxdur. Bənəcür olub da pəhləvi gəlib dövlət qura biləcək, məsələn, bizim əleyhimizə savaşacaq. Biz Azərbaycanlılar, 35 milyon, 40 milyon Azərbaycanlı dövlət qura bilməyəcək ki, bir dənə pəhləvin qarşısında dayanaq. Onun nə avantajları vardır ki, pəhləvinin hansı mekanizmi, hansı imkanları vardır ki, bizdə yoxdur. Məsələn, bu hakimiyyət yıxıldıqda pəhləvi və ya məsələn, neopaniranistlərin başqa bir qolu dövləti quracaqda. Elə o zamandır, bax, zaman odur ki, bu dövlət ki, titrədi, yıxıldı, onun yerinə dövlət tikilənə qədər... Bunu nəzərə alaq ki, onların xarici arxaları var, bizim yoxdur hələlik. Yox, elə deyil, bununla mən qarşıyam. Belə bir dənə məsələ yoxdur ki, onların xarici arxası var, bizim yoxdur. Sudan məsələsi, Misir məsələsi, Tunis məsələsi göstərdi ki, bunlar hamısı yanlış tezlərdirlər, yanlış iddialardırlar. Yəni, millətin iradəsi daha çox mühümdür. Dəqiq, doğrudur. Millətin iradəsinə, yəni, ola bilsin ki, Amerika ayrı bir şey istəsin İranda. Sayın Zaliyev, bu arada mən istərdim ki, Elçi bəyin istiqlaliyyət, bütövçülük bu teorisi nə dərəcədə, yəni, bunu necə yanaşırsınız? Yəni, bundan ümumiyyətlə İstiqlal Partisi bir ilham alırmı? Bir təsiri varmı? Necə baxırsınız ümumiyyətlə Elçi bəy görüşünə? Yəni, hesab edəndə ki, artıq onun dediklərinin üstündən bir haradasa 20-lə yaxın keçib. Elçi bəy bizim liderimizdir. Elçi bəy bütün istiqlalçıların, bütün bütövçülərin
lideridir. Elçi ben kesinlikle bizde, biz her şeyimiz Elçi Bey'den ilham almışız. Ebu'l-Fes Elçi Bey, ben daha evvel demişim ki, Türk dünyasının peygamberidir. O bizim manevi liderimizdir. Bizim en başta gelen şahsiyetimizdir. Ebu'l-Fes Elçi Bey deyip, bütün Azerbaycan yaranmalıdır ve ilk Güney Azerbaycan bağımsız devleti kurulmalıdır. Yani Güney Azerbaycan'ın bağımsızlığı danılmaz, kaçırılmaz bir tarihi determinizmidir. Bunu açıkçasına vurguluyordu. Bu bir cebri tarihidir. Ve biz Elçi Bey'in yolunu devam ediyoruz. Biz Elçi Bey'in yolcusuyuz. Ona göre bizim Elçi Bey'siz bir mənamız yoxdur ve Elçi Bey'in 30 yıl bundan, 20 yıl bundan qabaq başlattığı elbette çok uzun tarih edildi ondan qabağa zindan prosesleri ve o bəli, yani Azərbaycan Cumhurbaşkanlığından üzü bu yana bəli. O dövrdən özellikle de açıq siyaseti bizlere örnekti. Apardığı o açıq siyasetçi Cüneyn bağımsızlığını, istiqlaliyyatını gündeme getirdi ve demek bütün Azerbaycan'ın bünövrəsini töhmeye. Mene bir defa Elçi Bey çok geçe bunu açıqladı. Ben bir sual verdim ki, biz bütün Azerbaycan'dan danışırıq. Biz Türk dünyasından niye danışmırıq? Çok sade bir misal vurdu. Kolunu gösterdi. Neyse bu koldu, etti. Buradan kesilir, yaralanır. Bu zaman içinde kaynır, gelip bitir. Yapışır birbirine içine. Ona göre de Azerbaycan kuzeyiyle güneyi o yaradı. Ve bu kaynır cebri tarihidir. Bu katışacak birbirine, yetişecek. Bu burada yara çözülecekti. Ona göre ilk Güney Azerbaycan'ın bağımsızlığı ve bütün Azerbaycan'ın yaranmasıdır. Ondan sonra tabii ki Türk birliği, Türk dünyası. Yani her bir Azerbaycan demeyi taktik ve strateji seçimlerinde çok dikkatle, inceliğiyle demeyi bunlara yanaşmıştı bizim büyük ideologumuz ve bütün istiklalçıların lideridir. Ebu'l-Fes Elçi Bey bunda kimsenin kuşkusu olmasın ve Güney Azerbaycan'ın bağımsızlığı da bir dedim İran'ın esasen dağılması. Ebu'l-Fes Elçi Bey buyurdu ki SSR dağıldı, İran da dağılacaktı. Bu bir determinizm tarihidir. Yani bunun kaçacak yolu yoktu. İran dağılacak. İndi biz gelirik o dağıntı durumda öz elimizden bir ayrı devlet kururuz ki hele devam eləsin. Mesela 10 ildən sonra dağıdaraq. Bu gerek bir beyində bir nüksan olur. Yani o beyin düz çalışmır. Beyin bazı formullarla verilibdi, o formulların dışına çıkabilmir. O formulları da hardan alıbdı? Marksizmin məktəbindən alıbdı, Leninizmin məktəbindən alıbdı ki, belə təbəqatı dəyişmələr olacaqdı. Bərdədarədən feodalizmə, feodalizmdən kapitalizmə, kapitalizmdən emperializmə, emperializmdən demək komünizmə və s. Mesela biz görürsük, emperyalizm, kapitalizm aslında bir ayrı mərhəliye geçir de komünizmə geçmir. Yani bunların beyinleri o cür formülize olubdur ki, gerek pillə elə ne olursa olsun o pillərini... Sayın Salih Bey, ben sizin sözünüzə qüvvət olarak Ebu'l-Fes Elçi Bey'in belə bir kəlamı var ki... Yəni, mən bayaq sizə sual verdim ki, xarici qüvvələrin təsiri də var bu məsələdə. Onlar istəməyə də bilər, istəyə də bilər. Belə bir məsələyə münasibət bildirib bir yerdə mən kitabında oxudum. Yazır ki, təbii ki, Güney Azərbaycan ayağa qalxacaq, öz istiqlaliyyətini əldə edəcək. Xarici qüvvələr, yəni xarici ölkələr Güney Azərbaycandakı millətin iradəsi ilə yani barışmaq məcburiyyətindədir. Bundan kənarda da ola bilməz. Və bu iradiyə hörmət qoymalıdırlar və belə də olacaq. Daha sonra iki ölkələr arasında, yəni Güney Azərbaycan ölkəsi ilə Quzey Azərbaycanın başçılarının, millətinin bir yerdə
səyləri nəticəsində bütöv Azərbaycan yaranacaq və bu bütöv bu millət buna məhkumdur. Yəni sözünün sonunda belədir ki, bu millət buna məhkumdur. Yəni başqa ikinci yol yoxdur. Bütöv Azərbaycan mütləq yaranacaq. Amma mən istərdim ki, siz bir İstiqlal Partisinin sözcüsü kimi bunu necə görürsünüz? Təxminən bu nə zaman reallaşa bilər? Təbii ki, bu riyaziyyat deyil, yəni 2-ni vur 2 eləsin 4. Bu bir siyasi məsələdir, amma hər halda sizin görüşünüz maraqlıdır. Buyurun. Bəli. Bu iki millətin iradəsi, Əbülfəzl Elçi bəy vurguladığı kimi, millətin iradəsi ilk, biz hətta Güney Azərbaycan İstiqlal Partiyasının nizamnaməsində bunu vurgulamışıq ki, bu Azərbaycan millətinin iradəsidir ki, təyin edir. Təbiidir ki, beynəlxalq fəza, atmosfer, beynəlxalq siyasi tutumlar mühümdür. Amma ilk şərt, əsas Güney Azərbaycanın öz iradəsidir. Biz iradəmizi qoysaq ortalığa, necə ki Tunisdə qoydular və dünya anlaşdı, necə ki Sudanda qoydular və dünya onu qarşılar, qəbul elədi, necə ki Misirdə qoydular, qəbul elədi, elə Güney Azərbaycanda da biz qoyduqda hər kəs onu məcbur qəbul edəcək. Çünki millətlərin iradəsinə qarşı demək kimsə qələbə çala bilməz. Misiri nəzərdə tutun, Misir 30 il, 30 neçə ildir artış, yəni generalların hakimiyyətindədir. İstər, məsələn, demək, biz Cəmal Əbdünnəsirdən başlayaraq ki, şahlığa qarşı üsyan edir və o dövrdən generallar hökumət edir. Ənvər Səadət olsun, Hüsnü Mübarək olsun, hətta bugünkü Ömər Süleyman yenə də özü nizamıdır. Hakimiyyət yenə də nizamlərin əlindədir. 30 il 3 nəfər 5 nəfərdən artıq bir ortaya gəlməsi yasaqdır bu məmləkətdə. Amma bu millətin özü də Hüsnü Mübarək bugün dünyanın, Amerikanın ən yaxın dostudur. İsrailin ən yaxın dostudur, Avropanın ən yaxın dostudur. Siz baxın, məsələ, bir dəfə olsun Misirdə insan haqlarına qarşı Amerikanın bir tutumu olmuyubdur. Amma o zaman ki, Misir xalqı iradəsini qoydu ortalığa, və Amerika aşağıcasına Hüsnü Mübarəkə dedi, buyur, get. Millət istəmir səni. Yəni, millətin iradəsi... Bəli, Sayın Salih bəy, icazəsizlə bağışlayın. Yeri gəlmişdən, mən bunu da əlavə edim ki, yəqin bilirlər bu məsələni seyr eləyən insanlarımız. Misirdə, siz də bilirsiniz, bir Facebookdan başlayan bir olaydı. Yəni, bir gənc bir çağırış verir, yığır, bir toplayır, sonra yavaş-yavaş millət gəlir, çoxalır və bu adamı tuturlar, bu adam zindanda qalanda, bir iki həftədən sonra buraxanda buna deyirlər ki, siz bilirsiniz ki, yəni sizin bu gördüyünüz işin nəticəsində bu qədər insanlar həlak oldu filan və o ehsasat olur, başlayır ağlamağa və ondan, bunun təbii ki, filmi də mövcuddur. Və ondan sonra bu millət, yəni buna dəstək üçün ehsasatı bir qədər gedir yuxarı. Bu, hər halda bütün, xüsusən də yəni o bölgənin insanları bilirsiniz ki, millətlər emosiyaya tez qapılır. Və bu, ümumilikdə bizdə, bizim millətdə də var. Yəni bu, təbii ki, emosiyası olmayan millət heç millət də deyir. Yəni insan insan da deyir. Bu, normal bir şeydir. Yəni, bu hissiyat, ehsasat bütün insanlarda var. Amma biz tərəflərdə daha çoxdur. Məsələyə biz daha çox yer veririk. O baxımdan da milyonlarla insan onun ardından töküldülər küçələrə və bu diktatoriya son qoydular. Siz düşünürsə hesab edirsiniz ki, yəni bugün Güney Azərbaycanda, Güney Azərbaycanı qutaracaq hər hansı bir olay, yəni demirəm elə belə olay, buna bənzər ya bir növ, bir, oradan da bir qəhrəman çıxa və bu milləti ayağa qaldıra və bu milləti xilas eləyə. Belə bir, inanırsınız ki, yəni belə bir olaylar hər an, hər zaman baş verə bilər. Bu, hər toplumda möhtəməldir. Kimsə, məsələn, bir ay bundan qalaq deyə bilməzdi ki, Tunisdə inqilab olacaqdır və ya Misirdə belə bir hadisə olacaq ki, Hüsnü Mübarək o əzəmətlə, o dünya məhbubiyyəti ilə, o güclü dövlətlər arxasında duraraq
demək hakimiyyəti qoyub tərk edəcək. Bunu heç kəs təxmin edə bilməzdi. İctimai hərəkətlərdə mən keçənlərdə də bir dənə bəhsimdə işarə elədim ki, bəzi hallarda məntiq hakim deyil. Yəni üsyan görürsünüz ki, bir dənə hadisədən başlayıb, bir dənə məsələ təsadüf olur. Birisi görürsünüz ki, orada yığışanlar ehsasat olurlar. Biraz həyəcanlanır, vəziyyət kontroldan çıxır, bir hadisə yaranır. Bu hər zaman ola bilər. Olmayacaq ya ola bilməz demək olmaz. Misrin məsələsinə gəlincə, Misrin məsələsinə məncə biraz ayrı baxmalıyıq. Misirdə bunu mən niyə misal gətirdim? Yəni millətlərin o sizin o Elçi bəydən gətirdiyiniz misala görə ki, millətlərin iradəsinə beynəlxalq siyasətdə boyun əymək məcburiyyətindədir. Yəni ki, bugün Amerika ən yaxşı dostunu vazgeçdi. Amerikanın tercih elədiyi Hüsnü Mübarəkdir. Amerika tercih elədi ki, Hüsnü Mübarək 50 ildə hükumətdə olsun. Çünki onun istəklərini təmin edirdi, İsraillə barışı sağlamışdı, Orta Doğuda sülhü yaratmışdı və qərbin mənfəətləri təmin olunurdu. Amma millətin iradəsinə baxdı, əgər Hüsnü Mübarəkdən himayət eləsə, dursa yanında, bu millidə, bu etirazlar yüksələcək, mümkündür bir radikal bir qüvvə gəlsin ortalığa, mümkündür dinci bir qüvvə gəlsin ortalığa, mümkündür ayrı bir vəziyyət gəlsin və Hüsnü Mübarəkə qurban verməli. Yəni ki, mənim demək istədiyim, buradan almaq istədiyim nəticə budur ki, qərbin və ya dünyanın daimi dostu ya daimi düşməni yoxdur ki, daimi mənfəətləri var. Əgər mənfəətini bugün Hüsnü Mübarəkin getməsində görürsə, demək sabah İranın dağılmasında da görəcək. Bugün əgər Sudanın demək mənfəətlərini deyil, Sudanın və Misrin ya Tunisin hadisələri ilə razılaşmağa məcbur qalırsa, çünki bu millətlər ilə nəhayətdə işləməli olacaqdır. Bu millətlərin iradəsini göstərməkdədir. Və bu ki, Azərbaycan bir millət olaraq birləşməlidir, bir dövlət də olmalıdır. Hı-hı. Bu LGBT fərmayışıdır. Bu, bayaqla əvvəldə də dedim, bu bir determinizm tarixidir, cəbr tarixidir. Ki, Əbülfəz Elçibəy də bunu, bu millət bunu etməyə məhkumdur deyə həmən o determinizm tarixiyə nənir orada təkid edir ki, bəli, bu tarixin cəbridir. Bu, kimsə bunun qarşısını ala bilməyəcəkdir. O yüzden də bu məntəqədə olan hadisələr ümumiyyətlə bizə göstərdir ki, mən qayıdım əvvəlki bu bəhsimizə indi qayıdacağım Sayın Cavad Bəy, bundan əvvəlki söhbətimizə ki, o boşluq dönəmində ki, biz gəlirik bugün, çox məntiqi düşünək, bugün deyirik ki, Cümhuri İslamı və İran hakimiyyəti bir qarşıdurma nəticəsində Şahkimin qaçdı. Şah gedəndən sonra nə var idi? Hükumət mi var idi? Yox. Məhəllələrdə komitə düzətmişdi, biz özümüz əlimizdə silah var idi, hər kəs öz şəhrinin, öz məhəlləsinin əmniyyətini düzəldirdi. Nə qədər sürdü ki, dövlət quruldu. Yəni, hər hansı bir hazır mövcud dövlət, ərtəş filan behmən yoxdur ki, məsələn, bunu götürsün, o reformda olar, o kodetada olar. Amma inqilab vasitəsi ilə, üsyan vasitəsi ilə, hakimiyyət getdikdə bunların heç birisi yoxdur. Biz o boş dövrdə, indi bəziləri deyirlər ki, gəlin bu boş dövrdə kömək eləyək, neopaniranistlər bir dövlət qursunlar, bu dövləti quraq, adını indi qoyaq, federal qoyaq, adını muxtar qoyaq, nə qoyaq, hər nə qoyuruq qoyaq. Sonra gedək, məsələn, 20 ildən sonra bir də savaşarıq, bu dövləti yıxarıq, bu dəfə bağımsız dövləti quraq. Amma bu anda ki, dövlət yoxdur, onu da misal gətirilər, deyirlər ki, çünki istiqlal çətin olacaqdır ona görə. İndi ki, biz deyirik ki, bu andakı Cumhuri İslamı tökülüb, hükumət yoxdur, 57-ci inqilabı nəzərdə alın. Biz əgər 57-ci inqilabda, hətta Xəlqi Müsəlman hərəkatındakı Azərbaycan tamamilə Xəlqi Müsəlmanın əlində idi, əgər Ayətullah şəriət mədari möhkəm dayansardı, qatiyyətlə dayansardı, biz bağımsızdıq indi. Hələ
İndiki bu dövrdə 57-ci inqilabla müqayisədə o mərhələdə ki boşluq oldu, o boşluqda bizim milli şuurumuz olsaydı, İranda demokrasi və azadlıq ya ədalət ictimai ya məsələn ədalət İslami şuarlarına aldanmasaydıq, biz o boşluqda bizim daha çox şansımız vardı dövlətimizi qurmağa. Yəni indi Cumhuriyyət İslami yıxıldıqda o boş fürsətdə gedib İran dövləti təşkil eləməkdənsə ki, bəziləri deyirlər ki, gedək bunu eləyə, ki, mərhələ-mərhələ pillə-pillə gələ. Biz deyirik ki, yox, elə o boş fürsətdə biz Azərbaycan dövlətini qurub və sərhədlərimizi qoruyacaq. Hamı necə ki, 57-ci inqilabda dediyim kimi bütün kontrol bizim əlimizdədir. Orta Doğuda olan hadisələr göstərdi ki, millətlərin iradəsi, əlbəttə bunu biz devamlı demişik, devamlı bunu sərgiləmişik, amma sabit oldu bəzilərinə ki, dünyanı və ya başqa qüvvələri əsas tuturdular, özcə qüvvələrini əsas alaraq Azərbaycanın hər hansı bir nailiyyət əldə edib etməyəcəyini sual altına aparırdılar. Bunlara bir daha da sabit oldu ki, Azərbaycan demək dünya gücləri əsas deyildi. Şərtdir, amma əsas millətlərin iradəsidir. Necə ki, bayaq vurguladığım kimi, biz gördük ki, Hüsni Mübarək Qərbin, Amerikanın tərcih etdiyi ən yaxın dostu və silahdaşıydı ki, hətta onun da getməsinə məcbur olduğuna razı olsunlar. Yəni, millət iradəsini qoyduqda, təbiətən, dünyada ona Elçi Bəyin buyurduğu kimi tabi olacaqdı və başqa bir şey çala bilərik, budur 18 üçün Misirdə təhrir meydanında, azadlıq meydanında toplaşım, yəni keçənlərdə də mən bu mübarizə usullarında məsələn işarə eləmişdim ki dövlət əsasən bizim, yəni bu o toplumda yaşayan, o dövləti dövlət eləyənlərin itaətinin nəticəsindədir ki dövlət olur. Onun zoruna, onun qanunlarına boyun əydikcə o dövlət dövlətdir. O gün ki, onun qanunlarına, onun hökmranlığına boyun əymədin, o dövlət tökülməyə məcburdur. Çünki bizim çinimizdə qurulubdur. Necə ki, Misirdə bunu gördük, necə ki, Tunisdə gördük, bu bir daha da sabit olundu. Biz də əgər eləyə bilə Azərbaycanda saat qabağına və bir neçə xiyavana toplaşıb, məsələn, Təbrizdə və bir həftə o xiyavanları bağlasaq, yolları bağlasaq, orada otursaq, Farsın qanununa baş əyməsək, yaşasın Azərbaycan desək, televizyonu əhatəmizə keçirsək, dövrəsini alsaq ki, televizyonda fəqət Azərbaycan xəbərləri yayılsın. Əmin olun, kəsinliklə Fars işqalçı rejimi də tökülər. Tökülək Təbrizdə demək, bazar ağzına, bazar ağzından ta nə qədər ki eləyə bilirik, bağlayaq yolları, oturaq, bəst oturaq, bir tədarik qrupu olsun, bunlara yemək, su filan gətirməklə ki, və ya dəyişsinlər, məsələn, bir qrup günüz, bir qrup axşam yerlərini dəyişsinlər, ya hər neçə saatdan dəyişsinlər ki, oranı acə biz bir həftə 10 gün bağlasaq, İran hakimiyyəti Azərbaycandan çəkilər, yəni hakimiyyət tökülər və mədəni işdir də. Biz silah götürməmişik, bir yerə də patlatmamışıq, bir yerə də bir kimsəyə də atəş eləməmişik, kimi də öldürməmişik. Ona görə bu demək bizə bir yeni dərs oldu. Fərqimiz fəqət buradadır ki, onlar öz dövlətlərini bir reform istəyirlər, biz İran işqalçısını dışlamaq istəyirik və Azərbaycan dövlətini qurmaq istəyirik. Necə ki, bugün demək, Güney Sudanın bağımsızlığından sonra BBC-də bir xanım müsahibə edib, deyir ki, mən çox qurur duyuram ki, də bugündən artıq mən ikinci dərəcəli vətəndaş deyiləm. Birinci dərəcəli Güney Sudan vətəndaşıyam. Bunları ülgü alaraq həm dünya gedişini, siyasətinin gedişini
bizim xeyrimiz olduğunu bir daha da vurguluyoruz ve hem milletin iradesinin galip geleceğini, o geçmişte mübarizu usullarında anlattığımız kimi devlete tabiyyetsizliği ve onu emeli elemek, xiyabanlara töçürüp revanı bağlamak, bəst oturmak demek bu hakimiyyətin tökülməsinə səbəb olacaqdır. İnşallah ki təşkilatlarımız, milli faallarımız bu məsələnin üzərində ciddi fəaliyyət aparıb, məsələ qarşımızda bir xordatda biz bunu başlaya bilərik və Azərbaycanda, Təbrizdə böyük bir demək, mədəni, sakit oturum, bəst oturaq və istəklərimizi açıqca bildirək, Fars işğalçısının çıxmasını istəyirik və boşaltmayaq meydanı. Yəni bir dənə təzahüratla boşaltmaq deyil. Orada o qədər oturaq ki, Fars işğalçıları məcbur, dünyada arxamızda olacaq da arxan olun, məcbur bizim torpağımızı tərk eləsinlər və bəli, buyurun. Çox təşəkkür edirəm Sayın Salih bəy, minnətdaram sizə. Dəvətimizi qəbul elədiniz, suallara cavab verdiniz, öz mövqeyinizi açıqladınız. Və mən buna görə sizə çox sağ ol deyirəm. Çox sağ olun Sayın Cavad bəy, mən də sizdən təşəkkür edirəm və Günəz TV bütün əməkdaşlarından təşəkkür edirəm. Eləcə də bizi izləyənlər və qatılanlar və qatılmayanlar hamısına saygılarımı bildirirəm. Çox sağ olun. Sağ olun, təşəkkür edirəm.